Mən Qarabağ Xeyriyyə Cəmiyyətinin sədri Əliyev Elşadam. Və sizə İrad bayramı haqqında məlumat vermək istəyirəm. Demək istəyirəm ki, Borçalı torpaqlarında Tiflisdə qarışıq olmaqla ta qədimdən türk tayfaları yaşayıblar. Və bu türk tayfalarının da özünə məxsus gözəl bayramı olubdur. Bayram İrad bayramı adlanıb. İrad bayramı günümüzə qədər unudulmuş, yaddan çıxmış bir bayram idi. Sağ olsun Zəlimxan Məmmədli ki, bu bayramı yenidən diriltdi, nəfəs verdi, ərsəyə gətdi. Və Dumanız torpaqlarında bir neçə ildir ki, İrad bayramı keçirilirdi. Mən bilirəm ki, İrad bayramı ta qədimdən keçirilibdir. İrad bayramı deyəndə mən düşünürəm ki, bu bayram əsl bayram olubdur. Özü də bildiyimə görə məhsul bayramı adlandırılıb. Bu torpaqlar yaşayan türklər məhsul yığımında yığılarmış bu baş keçidi rayonuna və burada hərə öz məhsulunu nümayiş etdirərmiş. Bu bayramda kimin davarı çox oldu, kimin taxılı, yağı, peyniri çox oldu, onlar öyünərmiş, onlar tərifləyərmiş. Bu bayramda igidlər at çaparmışlar. Bu bayramda igid oğlanlar güləşərmiş. Dirə düymə deyən oyunlar oynayarmış. Cəsur oğlanlar bu işləri görərmişlər. İrad bayramında qazanlar asılarmış, ac qarınlar doydurularmış və kimlər var idilər, onlar bu bayramda ən şərəfli insanlar sayılarmış. İrad bayramından qayıdan millət çox sevinə-sevinə qayıdarmış öz obalarına. Orada hansı igid oğlan güləşdə üstün gəldi. Bu bayramda hansı igid oğlan at çapmaqda ən mahir oldu və dirə düymə oyunları və başqa cəsur kişi oyunlarında kim daha özünü göstərirsə onları tərifləyərlərmiş. Və el obanın gözəl qızları da bu oğlanlara ərə getməyə çalışarmışlar. Hansı bəy, hansı iş adamı daha varlı olarmış, daha çox yağı, peyniri, davarı, yumu olarmış, insanlar onların qapısında işləməyə gedərmişlər. Onlarla dostu eləməyə çalışarmışlar. Qardaşlar, günümüzdə İrad bayramı Dumanisinin Armudlu gölünün ətrafında keçirilməyə başlamışdı. Millət bu bayramı daha yaxşı qarşılayırlar get-gedə. Ancaq bu il İrad bayramında çıxış eləyən, aparıcılıq eləyən Qamqabelinin müavini Arif deyilən oğlan İradı çox təriflədi. İradı qardaşlıq bayramı, dostluq bayramı adlandırdı və dəvət elədi Dumanis rayonunun rəhbəri olan Qoqitanı, ona söz verdi. O da çox uzun uzadı İrad bayramını təriflədi, dostluq bayramı adlandırdı, qardaşlıq bayramı, barışıq bayramı adlandırdı. Və Kvimo Kartilinin qubernatoru Patada az sözlər söyləmədi İradın haqqında. O da ürəkdən gələn sözləri söylədi və İradı təriflədi, Azərbaycan xalqını, türkləri təriflədi ki, bu cəmaat çox qardaş xalqdılar, çox sülhsevər xalqdı və bu bayram bizə dostluq, qardaşlıq gətirir, dedi. İki gün keçməmişdi ki, Qamqabel müavini Arif müəllim çıxış elədi ki, deməzsəmi,
Elat bayramı çox ekstremist elementləri olan bir bayramdır. Milləti ekstremizmə çağırır. Milləti bir-birinə qarşı qoymağa çalışır. Mən başa düşə bilmirəm. Bir gün əvvəl Elatı tərifləyən qubernator, Qamqibelinin rəhbəri, Arifin özü və başqa nüfuzlu insanlar birdən-birə nətər oldu ki, Elatı təhqir eləməyə başladılar. Azərbaycan xalqına ekstremist xalq adlandırdılar. Bunlara kimlər göstəriş verdi, kimlər bunlara bu baskıyı elədilər, mən başa düşə bilmirəm. Yoxsa Arif durduğu yerdə birdən-birə öz millətinin bayramını bu cür alçaltmazdı. Görünür ki, Elat bayramı kimlərəsə sərf eləmir. Elat bayramı insanlara birlik yaradır, dostluq, qardaşlıq yaradır. Bundan da kimlərsə narahat oldular. Bu göz qabağındadır. Və bu hərəkətə başladılar ki, Elat bayramını ləğv eləyələr və özləri bildiyi kimi gürcüləşdirilmiş tərzdə Elat bayramını keçirələr. Mən eşitdim ki, gürcü qardaşlarımız olan dövlət adamları Elatı özləri keçirmək istəyirlər. Ya bilmirəm, Elatın adını gürcüləşdirib Elati mi qoyacaqlar? Yoxsa onu bəzilərin söhbətinə belə çıxdığı kimi Dmanisoba adlandıracaqlar. Əgər Dmanisoba adlandıracaqlarsa da Dmanisoba var. Ancaq bu millət başarıb öz bayramını keçirə bilmədi. İndi düşdü Azərbaycan xalqının bayramına, bayramı mənimsəmək, təzdən keçirmək, başarmadıqları bir işə girişmək istəyirlər. Qardaşlar, biz Elat bayramımıza sahib çıxmasaq, necə ki qədim qəbristanlığımıza sahib çıxa bilmirik, necə ki toponimlərimizə sahib çıxa bilmədik, hamısını mənimsədilər, hamısını qəbir daşlarını taladılar. Bir gözəllik əşyası kimi yerləri bəzəməyə başladılar qəbir daşlarından. Qəbir daşları bəzək əşyası deyil. Qəbir daşları qəbir daşıdır, baş daşıdır. Ondan bəzək əşyası kimi istifadə eləmək gülünc haldır. Gürcülər kimi öz həyətini, kimi qəbristanlığı, kimi muzeyləri bu baş daşlarla bəzəyirlər. Nə olsun ki, bu baş daşları qoç şəkillidir, bu baş daşları dəvə şəkillidir, çox gözəl yaradılıbdır. Ancaq bu, gürcü xalqına mənsub deyil. Onlara məxsus deyil ki, onlar istədikləri kimi ona rəftar eləyələr. Bu, keçmişin qəbirləridir. Mən demək istəyirəm ki, ey gürcü qardaşlar, bizim qəbirləri qoyun rahat uyusunlar, rahat yatsınlar. Onlar təhqir edib söküb dağıtmayın. Və baş daşlarını da öz yerində eləmək lazımdır. Bizimlə qardaşlıq eləyən gürcü xalqının nümayəndələri, rəhbər işçiləri, sözdə Azərbaycan xalqından dost kimi rəftar eləyirlər. Ancaq əməldə həmin Azərbaycan xalqının dilini, məktəbini bağlayırlar. Həm Azərbaycan xalqının bütün sahələrdə haqqını pozurlar. Diskriminasiya deyilən bir anlayış var. Diskriminasiya millətimizi eləyirlər. Biz də susa-susa toponimlərimizi itirə-itirə, bayramlarımızı itirə-itirə nə milləti olacağımızı demək çox çətin olacaqdır. Bu günümüzdə biz öz toponimlərimizə, öz yer adlarımıza, özümüzün dilimizə, mədəniyyətimizə sahib çıxmasaq, mən elə bilirəm ki, yaxın gələcəkdə Gürcüstan yaşayan Azərbaycan xalqı assimilyasiyaya gedəcəkdir. Necə ki,
Tiflisin ətrafında yaşayan kəndlərdə insanlar Azərbaycanca yaşayır, ancaq gürcə oxuyurlar. Bunların da dilində çox qəribə bir iş baş verir. Onlar düzgün Azərbaycanca danışmağı başarmırlar. Bizim milləti get-gedə sıxışdırmaq bax buna deyərlər. Və biz də hələ ki özümüzü müdafiə edə bilmirik. Hələ ki biz öz etirazımızı bu dövlətə çatdırmamışıq. Bizim qara günlərimiz qabaqdadır. Çox sağ olun.